işləmə tərziniz çox ətraflı, səliqəlidir. Sizdən nəyiniz var idi və elə də davrandınız. Təşəkkür edirəm. İnşallah bu sonuncu dərs günümüz olmaz. Bir də birlikdə görüşərik. Sizə uğurlar arzulayıram. Salam uşaqlar. Salam. Necəsiniz? Yaxşıyıq. Bugünlük direktor və sizi riyaziyyat müəlliminiz mən Əhmədzadə. Eşitmişəm ki, oxuyan və adlı sinifsiniz. Geçək dərsimizi keçək, sual cavabımızı edək, maraqlı oyunlarımızı oynayaq dərsdən bağlı. Uşaqlar 2,8-i gəlin kəsrə çevirək. Adi kəsrə. 28 bölünsün 12 yazaq. Ədədin hissəsini tapanda həmin hissə Sizə tapşırıq. Mən ümumiyyətlə dərs saatının necə tez keçdiyinə xəbərim olmadı. Mən düşünürdüm ki, 5-ci sinifə heç bəs keçməmişəm. Belə çətin olardı, uşaqlar gec test işləyərdi. Amma sizin sinifi görəndən sonra mən fərqinə vardım ki, 5-ci siniflər həqiqətən çox savadlı, çox yaxşı rəhbərliklə. Əsas da sizin sinif həm mədəni, həm sakit, həm söz dinləyən, həm də bayağı bir oxuyan uşaqlarsınız. Yəni, mən bilsəydim daha çətin testlər hazırlayardım, daha tapşırıq verərdim. Yəni həqiqətən bekləntilərimdən qat-qat artığını göstərdiniz. Bunun üçün sizə təşəkkür edirəm. Müəllimləriniz çox şanslıdır ki, sizin kimi sinifləri var. Sizə uğurlar arzulayıram. Həqiqətən yaxşı sinifsiniz, çox bəyəndim.